Çiyin oynağına, baza oynağının degenerativ prosesləri, müxtəlif zədələnmələr, bağ, əzələ, vətərlərin gərilməsi və yırtılması, boyun fəqərlərinin degenerativ xəstəlikləri səbəb olur. Çiyin ağrıları, baza oynağında hərəkət məhdudluğu, küt ağrılar, yanma hissi, qollara yayılan ağrılar şəklində özünü göstərir. Çiyin ağrılarının ən effektiv və əməliyyatsız müalicəsi proloterapiyadır. Proloterapiya proliferativ müalicə metodudur. Sağaldıcı və bərpa edici bir vasitədir. İynə vasitəsilə zədələnmiş oynaq, bağ, vətərlər, toxuma aparatının tam sağalmasına əsaslanır. Yüzlərlə insanı proloterapiya vasitəsilə əməliyyatdan xilas etmişik.